səif operatorun baş salacağam. Konfiqurasiya üstə olduğu üçün verilib. E, qısaca baş salım. E, burada if verilir və if-in içində, yəni if-in normal mötərizələri arasında şərt verilir və o şərtə uyğun etmək istədiyinizcə bura yazırsınız, yəni sistem mötərizələrin arasına. Sistem mötərizənin e, kaçsığı bunlardır, bu ikisi. Bunların arasına siz etmək istədiyinizi yazırsınız, halbuki bu şərti ödəməlidir o. Mən sizə bir e, <coughs> başqa bir şey göstərmədən əvvəl bir dəqiqə. Bunu canlıda önə göstərəcəm. Çat və else if də baş salıq. Else if o deməkdir ki, yəni siz belə başa düşü ki, digər şərt. ə e mənası başa düşün. Əgər bu şərt ödəməsə, gəlib else if-a baxacaq. Yəni bu if-in içindəki normal mütəzənin arasındakı şərtdə baxacaq və ona uyğun bir şeylər edəcək. Sonra belə else gəlir. Else-in mənası odur ki, burada görülür şərt verilmir. Else-in mənası odur ki, başqa, yəni bu ikisindən başqa, yəni burada bu 3 dənə şərt verilib, düzdür? Bu iki şərtin İsə bu 3-cü şərt mənim olaraq sayılır. Bu 2 şərtdən başqa nə olursa olsun bunu eləyəcək. Məsələn də ki, burada e, normal buna aid nərə nümunə gəlsin. Məsələn də ki, A əgər 0-dan böyüdürsə normaldır. Konsola yazmalıdır ki A müsbətdir. İndi A-nın təyinini eləməmişəm. A is not defined orda. İndi onu gətirəcəm. Və gəl deyirəm ki, else if A əgər bərabər olsa 0-a A, A ə yəni ki konsol log oşoğaq yazsın ki 0-dır. Onda yalnız L yazıram. Niyə? Və S if a >= 0-dan da yaza bilərdim, düzdür? Yəni onsuz da başqa çarəmiz yoxdur ki, a 0, a >= 0 olacaq da başqa bir şey ola bilməz. A ki məsələn 10 da yaza bilərsən, o heç. Sadəcə normalda biz onun mənfi olduğunu necə göstərə bilərik? a < 0, yəni o başqa bir çarəmiz yoxdur ki, ya a müsbət olacaq, ya 0, digər mənfi olacaq, düzdür? Mənfi olduğunda a < 0-dır. Yəni onsuz da ə mənfi 10 də olsa, mənfi 1 də olsa, mənfi kimi götürəcəyəm. Yəni təki bu şərti yazmağa gələ görə yoxdurmuş kimi baxırıq da. Konsol log yazırıq. Aço loqun içində mənfidir. Yazıram. Və məsələn təki burada bir let a verirəm. A-mız olsun 3. Kim müsbətdir gələcək? A müsbətdir gəldi. 0 eləyirəm. A 0dır gəldi. Sonra götürürəm mənfi 9 yazıram hafidir yad. İndi mən demək istədim budur ki, burada s if a cisidir 0 da yaza bilərdiniz. Heç bir problem yoxdur mənfi gəldik. Sadəcə bunu yazmaq yerinə məntiqi olar ki, təkcə siz s yazasınız. Niyə? Çünki onun bu iki şərtini ödənmədiyi yer, antıq mənfi olan yerdir. Məsələn də ki, a böyüdür 0-dan ancaq müsbət deyəcək. a bə = 0-dan 0-nə müsbətmi, mənfi olduğuna görə onu normal neytral ədəd kimi götürürük. Bizə deyirik ki, a 0-dan 0 yazılsın. Onsuz da ondan sonra qaldı. Tək ki A < 0-dır 0-dır, düzdür? Yəni A < 10 falan ola bilər. Onsuz o A < 0-a daxildir. Yəni başa düşürsüz? Onsuz da -10 0-dan həmişə kiçik olacaq. Eee, yəni demək istəyirəm ki, məsələn gəlib bura da yazmayın ki, A < -10-dsa, yazın ki mənfidir. Bu mənfi -1 falan arası getdi bəs. -1 -10-dan kiçik deyil axı, böyükdür. Mən də ona görə deyirəm ki, siz avtomatik bura belə bir şey yazacaqsınız. A < 0, düzdür? Aksider 0 yazacağınızsa, elə birbaşa götürün qısaca L yazın. Yəni çünki onsuz da bu şərtdən çölpək keçəcəydi. Başqa bir şərt ola bilməz deyə bu L yazılır. E, Gəldik əsas məsələlərə. L yazılmasa da olar. Məsələn də ki, normalda e, burada gəlib şərt verməti, məsələn də ki, A - 9 demişəm, heç bir şərt ödəmədiyinə görə o, heç bir şey gətirmir bu. S if də yazmaq zorunda deyilsiniz. İfə yazdıqdan sonra, yəni if yazmıya da bilərsiz, birbaşa else də yaza bilərsiniz. Məsələn də ki, 0 da olsa, məsələn də ki, mənfi də olsa konsol loqoya yazsın ki, ya sıfırdır, elə edək. Ya sıfırdır, ya da mənfidir, yazıram. Yəni istilik sıfıra bərabər olsun, istilik mənfi olsun ki, bunu sıfıra da bərabər eləyirəm. Yenə bu şərti ödəmədiyinə görə bu şərtdən başqa bütün şərtləri ödəyən tək şey else. -dir əs o mənə gəlir ki, yəni burdakı üstdəki şərtlərdən başqa nə varsa, hamısını özünə yığır. Məsələn də ki, bayaq iki şərt yazmışdım, düzdür? Sıfıra bərabərdirsə və mənfidsə. O şərtlərin ikisi toplanıb else-də. Yəni elə başa düşün. İndi burada sıfır da olsa, mənfi də olsa, yəni gətir deyəcək ki, ya sıfırdır ya da mənfidir. Yəni mən belə yazım istəsəz başqa istəsəz, yəni e, bura səhvcə məntiqsiz olaraq ancaq mənfi deyəcək. O da sıfır mənfi deyil axı. Məsələn, siz bura etmək istədiyiniz şeyləri yazsınız. İllərinə tə konsollar yazmaq zorunda deyilsiniz. Məsələn ki, a++a da yaza bilərik. Cavab 1 olacaq. Konsol loqoda çıxardaq bunu. Plus, plus, ++a belə demişdim. Ə a-nı bir dəfə artırmaq demək idi. A-nı yazıram, cavab 1 gəlir. Əgər a++ plaz, a++ plus, plus yazsaz, 1 artır, 1-i ekrana gətirəcək və sonra 1 artıracaq. Ə bir dəqiqə bu konsola çördən yazacağıq ha hə, bəli bu artıq bir olub sonra gəldi konsola yazdım aha if-in mənası başa düşsə artıq burada 2 dənə if ard-arda yaza bilərmimi onu başlanardan <coughs> yəni yaza bilirsə fərqi nədir bəli yaza bilər məsələn ta ki bura else if yazmaq yerinə kimi məsələn a = 0 yazaq yəni bayaqçına nəzərimə görə onların fərqi yox başlan 0-dır yazım 0-dır if axtıdır 0. Mən bilirəm ki, bunu toxunuz maraqlanıb, bir biçərsən bu nədir? Yəni belə bir yazılış səhv olarmı yoxsa yox? Bu düzgün variant sadəcə niyə bu olmaz? Fərqləri nədir? Mənfi 1 yazsaq, yaza bilmədim. Aha, cavab 0dır gəldi. Görək -1 el eləsək nə olacaq? Aha. Bəs bunun fərqi nədir? Burada fərqi görə bilməyəcəksiz uşaqlar. Yəni bayaqçı ilə eyni şeydir. E, çünki a hər hansı ayrı bir şey elədi. Məsələn, normalda Gəlin belə bir şey yazım ki, fərqin görə bilərsən. Məsələn də ki, else, else if daha doğrusu. Deyirəm ki, a böyüdürsə 50-dən. İndi burada fikirləşirsən, a böyüdür 0-dan. Məsələn mən bura 51 versəm, sən burada normalda 1 verəndə, sakit bu şərt ödəyinə görə, deyəsə a müsbətdir. Mən də burada deyirəm ki, konsol loq versin ki, a 50-dən böyükdür. A 50-dən 50-dən böyükdür. A-lidən 50 böyükdür dedik. Məsələn a 1-dir. Bu şərti ödəmədik. Ona görə gəldi dedi ki, a müsbətdir. Bəs normalda mən bura 51 yazsam, hər ki şərti ödəməlidir. Həm a 0-dan da böyükdür, həm də a 50-dən də böyükdür, düzdür? Ay dedi ki, a müsbətdir. Niyə? Çünki biz burada else vermişik. Olmasa, yəni biz else mənasıdır. Yəni bu şərt nədir ki? Əgər bu şərt olmasa, gəl buna bax demişik. Olmasa Gəl buna bax deyim ki, bax bu şərti o o vaxt bax ki, bu şərt alınmasa və ya onun üstündəki başqa şərtlər alınmasa mənasındadır. Sonra gəl buna bax deyirik. Amma əgər normalda bir if də çəklik, hər ikisini yazacağıqdı. Hər a müsbətdir, həm də a 50-dən böyükdür. Çünki biz burada el S verməmişik. Yəni dedik ki, bu şərtdə ödəyə bilər, bu şərtdə ödəyə bilər, iksə eyniləndə də ödəyə bilər. Yəni fərqi yoxdur. Else if o mənaya gəlir ki, yəni dediyim ki, təkcə eləyirəm. Else if o mənaya gəlir ki, üstəki şərtlər ödəməsə, gəl mənə bax deyir. İndi burada birbaşa bu şərt ödəyəninə görə gəlib içə baxmır, keçir burdan çölə çıxır. Belə başa düşün. Başqa bir şey yoxdur ifin haqqında deyəcəyim. Yəni hamsi belədir. İstəyisiz, yəni şərtin içində başqa şeylər yaza bilərsiniz. Məsələn ta ki əgər true ça ki bu həmişə ödəyir, a müsbətdirsə ki həmişə yazır ki a müsbətdir. Buradakılar avtomatik false olurlar. İkisi birdən true ola bilməz. Eee məsələn normalda else if true yaza bilərsiz, sadəcə bu soğun şəkildə göstəriləcək. Belə uşaqlar, yəni bildiyiniz belədir, yəni çətincə istədiyiniz şeyləri yaza bilərsiz. Konfiqurasiya bundan ibarətdir. Else -si, istəsəz də yaza bilərsiniz, istəməyəsdiz yazmıya bilərsiniz, fərqi yoxdur. S ifə ifin də arasdakı fərqi bildiniz. Sağ olun, salamat qalın, gələn dərsdə görəkənəlik.